Fransanın Azərbaycanla münasibəti artıq tənqiddən təhdidə və təhqirə keçib. Bu ölkənin müxtəlif dairələrində Azərbaycanla bağlı baş verənlər Parisi yenidən qiymətləndirməyə dəvət edir. Söhbət heçdə yalnız bu yaxınlarda Paris merinin Azərbaycanın tərkib hissəsi olan Dağlıq Qarabağı tanımaq çağırışı və bu prosesə hazırlaşmaq kimi avanturadan getmir. Bu vahid bir tendensiyanın yalnız bir elementidir. Fransanın baxışlarında artıq beynəlxalq ədavət elementləri qabarmaqdadır. Bu ədavətin isə bir neçə vektor var. Birincisi, Fransa'nın Azərbaycana qərəzi və nifrəti. İkincisi, Fransa'nın Türkiyəyə qərəzi və nifrəti. Üçüncüsü, Fransa'nın bütün müsəlman aləminə qərəzi və nifrəti. Bu nifrət və qəzəblərin özünə məxsus səbəbləri var, amma bir səbəb hər üç istiqamətə xasdır ki, o da Fransa dövlətinin bütünlükdə islama münasibəti ilə bağlıdır. Azərbaycanın bir müsəlman respublikası olmaqla yanaşı, eyni zamanda həm də sivil dünyanın bir parçası olması, dünyəvi tendensiyaların avangardında getməsi Macron administrasiyasını qıcıqlandırır. Burada bir incə məqam da var. Azərbaycan təkcə Ermənistan'a qalib gəlməyib, o həm də Azərbaycanın ərazi bütövlüyünün bərpasına hər vətəndaşdan məni olan zərərli beynəlxalq baxış qrupunu O cümlədən bu xəttin başında gedən Fransanı da məğlub edib. Son addımlar ATƏT-in Minsk qrupunun Qarabağ münaqişəsini tənzimləmək öhdəliyi götürmüş həmsədrlərin mahiyyətini göstərdi. Rusiya prezidenti Vladimir Putin Azərbaycanın ərazi bütövlüyünü birmənalı dəstəklədi və birmənalı olaraq Dağlı Qarabağı Azərbaycanın tərkib hissəsi adlandırdı. Amerika Birləşmiş Ştatları prezident Trampın simasında "Orda bizim yaxşı dostlarımız var" deyə bəyan edəndə əslində eyham bizə aydın idi. Ermənistanın sülhə vadar edilməsi əməliyyatına başlananda yalnız Fransa açıq-aşkar Ermənistan tərəfin tutdu. Biz imkan verə bilmərik ki, Azərbaycan Dağlıq Qarabağı geri qaytarsın statun sonu. Təbii ki, belə bir yanaşmaya malik olan vasitəçi öz etibarlığını itirmiş sayılır. Fransa bu gün hər fürsətdə sübut edir ki, o Ermənistanın müttəfiqi kimi müharibə tərəfidir. Makronun rəhbərliyi altında baş verən anti-Azərbaycan prosesləri Fransa diplomatiyasının Qarabağda rüşvayçılıqla məğlubiyyətə uğraması ilə birbaşa bağlıdır. Bu günlərdə Fransanın ölü şəxslərinə vuru dildiltmək istəyən Məşhur show biznes qrupunun Ermənistanı açıq müdafiə etməsi barədə verdiyi bəyanata da bu kontekstdə yanaşmaq lazımdır. Bütün sətirləri ilə Azərbaycan və Türkiyəyə nifrət saçan bu müraciət əslində onların müəlliflərini məhkəməyə verməyə tam əsas verir. Bu müraciətin hüquqi ağibəti ilə yəqin peşəkar hüquqşünaslar məşğul olacaqlar. Ermənlərə gözünü yumaraq, Azərbaycan və Türkiyəyə gözlərini bəraldərək baxan Fransa show biznesinin nümayəndələri məğlubiyyətlərinin acığını açıq təhqirlə çıxmağa çalışırlar. Dağlıq Qarabağdan yalnız Ermənlilər məxsus qeyri-qanuni silahlı dəstələri erməni terror maşınını, Ermənistan ordusunu çıxaran, dinc əhaliyə normal yaşayış haqqı tanıyan Azərbaycan dövlətinin imici təhrif edilir. Amma əksinə, məscidlərin xarabazarında donuz saxlayan, Azərbaycanlıya qismət olmasın deyə yaşadığı ev-eşyə od vuran, malqarasını kütləvi şəkildə diri-diri doğurayaraq içalatını bayra tökməklə barbarlığın sübut edən ermənləri isə dinc, mədəni zümrə kimi təqdim edilir. Fransanın Türkiyəyə də nifrəti və qəzəbi oxşar səbəblərlə bağlıdır. Türkiyənin NATO üzvü olaraq güclənlənməsi, regionda nüfuzlu söz sahibinə çevrilməsi Fransanı çoxdan narahat edirdi. Bu ölkədə Erməni soyqırımını tanımayan hər bir kəsin cinayət məsuliyyətinə cəlb edilməsi haqqında qanun, hicaba qadağa, müsəlmanların hər addımında əqide azadlığına ikrahla yanaşmaq Parisin İslamla münasibətindən qaynaqlanır və heç də təzə söhbət deyil. Fransız insanlıqları və demokratiya kimi ənənəvi Avropa dəyərlərinə sarı gödəkçəlilərin aksiyasında nümayiş etdirdiyi vəhşiliklərlə endirdiyi zərbələrdən sonra diqqət yayındırmaq, günah keçisi axtarmaq niyyətinə düşüb. Müsəlman Azərbaycanı və Türkiyəsi bu səbəbdən təhdid və təhqir hədəfinə çevrilib. Bir sözlə, Azərbaycanın cəbhədə və danışıqlar masasında qazandığı qələbədən sonra xoruzun quyruğu görünür. Uzaqda da deyil, elə Fransanın başında.